bu məsil ədəblərinə bağlı bir sual vermək istəyirəm. Bəzən görürsən ki, gəlib əyləşirsən birinci sırada, bir saat qabaq, namazdan qabaq. Məscid dolub, artıq məscid dolub, namaza üç dəyə qalıb. Bir qardaş gəlir cəmaatı yara-yara gəlib birinci sırada durmaq istəyir. Gəlib özünü sənlə qardaşın arasına salır. Deyəndə də bir balaca sözün ola bilir də, düz başa düşülmür, incir, ya axır, nəsə də boş. Bu, aydınlığı götürərdir məsələyədə. İncimən nə var burada? Sən əgər ona bunu nəsiyyət edirsən, əslində, bu şəriyyətin tələbidir. Şəri cəhətdən sual verirəm. Onun o cür etməsi qadağan da yoxsan caizdir. Bax, qadağan da yoxsan caiz, şəri cəhətdən. Qadağandır, qadağan. Dəlillər vardı bu arada, hədis var. Bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan deyib, iki qardaşın arasını ayırmaq, çiyinlərdən tullana-tullana getmək, iki nəfəri ayrı-ayrı keçmək, bu şeyləri qadağan deyib. Qadağandır şəriyyətdə. Yəni məscidə girirsə, boş yer görürsə, məscidə girdin, sünnədə gəldin, nə qədər hədislər gəldi bu arada. Məscidə girdin, harada boş yer tapdın, orada oturursan. Ümumiyyətlə qadağandır iki nəfərin arasını ayırmaq. O cür keçmək. Bir kən bir qardaşa nəsiyyət elədi. O mənə dəlil gətirdi ki, İbn Teymiyyə səhv eləməmsə, o sahabələr haqqında danışarkən, öz kitabında, qeyd edir ki, sahabələr namaz qılarkən deyirdilər ki, biz rahat namaz qılmalıq. Nəsə, belə bir rəvayət gətirdi. Yəni, ola bilər səhvləri sıxlığına görə deyir. Hə, o onu əsaslandırdı ki, yəni, problem yoxdur mənim ya birinci sırada durmalım. Yox. Problem yox deyə sənin birinci sırada durmaq var. Problem sənin cəmaatı o cür üstündən tullamağındadır problem. Mən də onu deyirəm də, bilmək istəyirəm yəni ki, onu düz eləmir, deyən əncə gəlbəyəm. Təbii ki, düzəm, şəriyyətdə qadağandır bu. Qadağandır, özə çox maraqlı bir şey var, qardaşlar. Bəzən biz, sən şəriyyətdə klasik qadağalar var da, ümumi cəmaat arasında zinadır, araqdır, şərabdır, tutaq ki, donuz ətidir, klasik qadağalardır. Bunlar gələndə hamı deyir, yox, haramdır, qadağandır. Amma şəriyyətdə bu cür qadağan məsələlər var. Bu da qadağandır. Bayaqları qardaşla söhbət edirik. Bidət əhlinin kitablarını oxumaqdan gedir söhbət. Məsələn, nə qədər qardaşlara demişik, indi bu mövzudan qadağaya görə deyir, amma bunu misal olaraq, ki, mövzu dağılmasın. Dəfələrlə demişik ki, yəni, əhlüsünnə və cəmə alimləri ittifak edib, icma edib ki, bidət əhlinin kitablarını oxumaq qadağandır adi cəmaatı. Kim oxuya bilər? Alimlər oxuya bilər və bir də güclü elm tələbələri ehtiyac varsa, nəsə oradan götürəcək, dəvət məqsədi ilə, tutaq ki, rəb məqsədi ilə istifadə edəcək, o da hər elm tələbəsinə də onu, o qapını açmayıblar. Amma adi cəmaat üçün bidət əhlinin kitabını oxumaq qadağandır, yəni haramdır. İndi fikir versən, bunu deyirsən belə, görsən, səhərsi gün yəndə stolunun üstündə hər hansı bir bidət əhlinin kitabı. Bu hələn başa düşməyib, haramdır. Yəni, bu, biraz açıram bu nə deməkdir. Bu, o deməkdir ki, şərab haramdır, bu da haramdır, fərq yoxdur. Yəni, necə ki, mən müsəlmanam deyib, şərab içmirsənsə, müsəlmanam, mən sələfiyəm deyib, bu haramdan da çəkinməlisən. Yəni, bugün müsəlmanların zəhnində belə bir şey var, axı, klasik o haram olan şeylər ki var, yəni, hansı ki, şəriətdə bilinməsi zəruri olan məsələlərdir. Hətta cahil insanlar da, xristiyanlar, yahudilər də bilir ki, müsəlmanlara bunlar haramdır. Bunların haramlığına sanki qəti etiqad var, yəqinliyi var. Amma başqa bir məsələ gələndə haramdır, qadağandır, caiz deyil. Cürbəcür ləfslərdir, hamısı eyni nöqtəyə vurur. Hə? Onda gələndə görürsən ki, ciddi cəhd ilə istəyir, nə isə bir dəlil tapsın, sənin dediyin sözü fırlatsın, nə isə özünə bir əl yer qoysun. Olmaz belə. Və məsələn, deyirsən, haram deyil tutaq ki. Bəyənilmir, məkruhdur. Bəyənilmir. Sən deyirsən ki, filan əməl məkruhdur. Deyir ki, yəni qardaş, haram deyil. Artıq tutursan ki, sözündən bu demək istəyir ki, yəni edə bilərəm. Yəni, ağıllar 90 dərəcə çevrilib. Və sabah gəlib, deyirsən, filan əməl müstəhəbdir. Deyir, hə, yəni fərz deyil, demək istəyir ki, yəni etməyə bilərəm. Bugün elə bir məkruhlar olub, yəni məkruhlar olub ki, yəni et, müstəhəblər olub ki, etmə bəzilərində. Amma tam əksinədir. Məkruh, yəni çəkinməlisən, müstəhəb, yəni etməlisən. Hətta sahabələr belə fərq qoymurdular.
Düzdür, sahabelerin fikrində, fəhmində bu fərq var idi. Vacib, müstəhəb, anlayış var idi. Usul kitablarında var bunun dəlilləri. Bu elmi olaraq idi. Elmi olaraq götürürdülər ki, filan əməl rukundur. Filan əməl müstəhəbdir. Amma əməli olaraq fərq qoymurdular. Onlar için o fərq yox idi ki, bu vacibdir, müstəhəbdir. Onlar için önemli olan bu şəriətdən deyə yox. Bu idi. Həmçinin məkruh, hətta bəzi usulçular, bəzi alimlər, xüsusən hənəfi alimləri məkruhu iki hissəyə bölüb. Tənzihən və təhrimən. Harama yaxın və halala yaxın. Yəni sən hətta elə bir məkruh əməl edə bilərsən, harama düşərsən. Və onun haramlığında ixtilaf var. Ona görə hədisdə gəlib baxır. Müsəlman gərək dinində o şübhəli olan şeylərdən də çəkinsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.